Şəhidli zirvəsi qəhrəmanlıq simvoludur. O, vətənə məhəbbətdən, torpağa, yurda bağlıqdan irəli gəlir. Məhz bu sevgi, bir də 30 illik nifrət, qisas almaq əzmi vətən müharibəsində qəhrəmanlığı alın yazısı seçən mərd oğullarımızı şəhidli zirvəsinə yüksətdi. Bugün vətənimizin göylərdən ruhu dolaşan, adı dillər əzbəri olan ruhu ölümlə səcdə etdiyimiz şəhidlərdən biri də Leytenant Fərid Məmmədovdur. Qəhrəmanımızın bugün Xırdalan şəhərində adına bulaq inşa olunub. Açılış mərasimində Müdafiə Nazirliyinin, Abşeron rayon icra hakimiyyətinin rəsmiləri, şəhidin doğmaları, dostları və döyüş yoldaşları iştirak edib. Tədbirdə şəhidin qəhrəmanlığından geniş söhbət açılıb. Mən oğlum Fəridlə fəxr edirəm, qürur duyuram. Elə bir oğlum var. Vətən yolunda canından qanından keçdi, torpaqları azad elədi. Bütün şəhidlərimizə Allah rəhmət eləsin, mənim oğlum başda olmaqla. Azərbaycan ordusunun leytenantı olan Fərid Məmmədov 2020-ci ilin sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğal altında olan ərazilərin azad edilməsi uğrunda başlanan vətən müharibəsi zamanı oktyabr ayının 6-sında cəbhənin Füzuli Cəbrayıl istiqamətində ezam olunub və oktyabr ayının 25-də Xocavənd istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Mənim yoldaşım çox ideal ata olub, ideal həyat yoldaşı, çox gözəl ailə başçısı, döyüş yoldaşı dedi ki, Fərid deyirdi ki, gizirlər ölmür. İndi zabitəm, leytenantam, rahat ölə bilərəm. Bunu müharibədən ona deyibmiş, amma mənim xəbərim yox idi. Nə qədər qabağa gedirdi, nə qədər əməliyyatlara girirdi. Sonuncu dəfə keçən il bugünkü gün 14.58-də mənimlə əlaqə yaradıb. Və son sözü o idi ki, özünüzə yaxşı baxın. Heç bir problemimiz yoxdur ki, onu bir ilk növbə soruşmuşdu. Sonra dedi, özünüzə yaxşı baxın, Fuada yaxşı bax. Və sağ ollaşdı. Mən amma bilmədim ki, o əməliyyata gedirmiş. Və mənlə danışdıqdan bir saat, saat yarım sonra artıq şəhidli zirvəsinə ucalmışdı. 26 oktyabr tarixində Bakı şəhəri 2-ci Fəxri xiyabanında dəfn edilib. Ailəli idi, bir oğlu var. Azərbaycan ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Fərid Məmmədov ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilib. Nizami Rəsulov, Dünya TV.